İngiltərədə koronavirusa yolxan və xəstəxanada müalicə alan qadın insanlara müraciət edib. Son xəbər az xarici mətbuatda istinadən xəbər verir ki, koronavirusa yolxan Sharon Cook adlı qadın gözyaşları içində insanlara müraciət edib. Nəfəs almaqda çətinlik çəkən qadın insanlara evdən çıxmaması məsləhət bilib. Dostlarınız üçün darıxsanız da evdə qalın. Martın 23-dən xəstəxanada yatıram. Bu gün xəstəxana otağında həyatda qalmaq və nəfəs almaq üçün mübarizə aparıram. Özünüz və yaxınlarınız üçün evdə qalın.